13 ildə həyat yoldaşıma bir dəfə süfrə açmamışam. Kişi istəyər səhər oyananda qarşısına çay qoyan, paltar yuyan olsun. Bunu etməmişəm. Mənim həyatım bu cürdü. Yazığım gəlir ki, onun qarşısına mənim kimsə çıxıb. O çox yaxşısına layiqdir. RTV Axşam Aza İstinada xəbər verir ki, bu sözləri rəqqasə Fatimə Fətəliyeva günü bugün verilişində deyib. Həyat yoldaşından danışan sənətçi dedikləri ilə diqqət çəkib. Fatimə daha sonra oğlunun ona qoyduğu qadağadan söz açıb. Problemim geyimdir. Bəzən çarəsiz açıq geyinirəm. Oğlum başlayır ki, geyinmə. Baxıram ki, mənə yaraşmır. Açıq geyinənə normal baxıram. Mənə yaraşmır.